Hər bir ötkizgən bekar vaxtında üyündə ilə səndən ümit var olub durar. Mənim atam Şəxsat Orunbayev. Data Okul Mərkəzində arxitektura və dizayn kursuna bir ay qaldı. Başlağanım mən. Arxitektura və dizayn kursuna bir ay oldu gəlib başlayan olsam, hazırca AutoCAD-ni öyrəndim. 3D Max proqramasına bir gündən başlayıb düşdük. Bunda AutoCAD çizma, tövbə çizma olsa, 3D Max onun bezidir. Bir bu sahəmiz, özünün üstündə əstəyidir işləsən, məncə, любой bir sahə də özünün oranını tapıb biləsən, özünün arzuniyyətini yerşib biləsən.